Şair bəy, hərbi ekspert, erməni hərbi ekspert belə qeyd edib ki, Ermənistan 3 ildir heç bir böyük hərbi təlim keçirmir. Və bu silahların döyüş əməliyyatları zamanı işlək olub-olmayacağı da sual altındadır. Son vaxtlara qədər bizim Hindistandan böyük miqdarda döyüş sursatı gətirmək təcrübəmiz olmayıb, elə erməni ekspert qeyd edir. Məsələ onların hərbi şəraitdə normal işləyib işləməyəcəyindədir. Həqiqətən də silahları alırlar, yəni az da almırlar, bir qədər əvvəl siz də qeyd etdiniz. Bəs istifadə edə biləcəklərmi onlardan? Prinsip cəhətdən bu silahlar müəyyən şəkildə bir-birinə uyğunlaşmalıdır. Və bugün Ermənistanın keçmiş və daha doğrusu silahlanma Rusiya silahlarından ibarət olduğunu nəzərə alsaq və hava hücumdan müdafiə sistemi SNG hava hücumdan müdafiə sisteminə daxil olmasını nəzərə alsaq, əlbəttə hava hücumdan müdafiə silahları da vasitələri də hələ ki biz bundan danışırıq. Yəni həmən o sistemlə uyğunlaşmalıdır və ümumi bir belə deyək sistem yaranmalıdır. Ona görə də bu silahların hələ ki istər Fransiyadan, istər Hindistandan gətirən sistemlərin Rusiya hava hücumundan müdafiə sistemləri ilə uyğunlaşması sual işarəsi altındadır. O ki qaldı təlimlərin keçirilib-keçirilməməsi. Mən deyərdim ki Ermənistan haçan təlimləri keçirib ki hələ 44 gün savaşa qədər də onlar elə bir təlimlər keçirtmirdilər. Uzaq başı tabur səviyyəsində onlar təlimlər keçirdilər. Qalan təlimlər isə istər SNG tərkibində, istər 102-ci bazanın təlimlərində, istər də ki, KTMT təlimlərində iştirakı ilə, belə deyək, iştirakı ilə nəticələnirdi. Hal-hazırda isə bilirsiniz ki, hər bir təlim keçirtmək üçün böyük vəsait tələb olunur və o vəsait də hal-hazırda Ermənistanda yoxdur. Digər bir səbəb də ondan ibarətdir ki, Ermənistanın təhlükəsizliyi, istər sərhədlərin, istər Ermənistanın ərazilərin təhlükəsizliyinə Rusiya zamanət verir. Belə olduğu halda elə bir təlimlərin keçirilməsində də demək olar ki, bəlkə də ehtiyac durmur.